Xoş gördük hamınızı. Bugünkü mövzumuz nitq mədəniyyəti haqqındadır. Və nitq mədəniyyətinə verilən əsas tələblərdən danışacağıq. Mədəni nitqə hansı tələblər verilir? Nitqin düzgünlüyü, dəqiqliyi, aydınlığı, təmizliyi, yığcamlığı, sadəliyi, məntiqiliyi, rabitəliyi və orijinallığı mədəni nitqə verilən tələblərdəndir. Biz bu gün sizinlə bu tələblərin bir neçəsi haqqında danışacağıq və nitqimizdə bu məsələləri necə formalaşdırmalı olduğumuz halda söhbət aparacağıq. Bildiyiniz kimi nitq mədəniyyəti dilçiliyin praktik sahəsidir və biz nəzəri şəkildə öyrəndiyimiz bilikləri burada tətbiq edirik. Nitqin dəqiqliyi deyəndə hansı şərtlərdən söhbət gedir? Hər hansı bir şəxs fərqi yoxdur, şifahi nitqini yoxsa yazılı nitqini tərtib edən şəxs mütləq zəngin söz ehtiyatına malik olmalıdır ki, fikrini dəqiq ifadə edə bilsin. Bu zaman sözlər fikrə uyğun seçilməlidir. Sözlərin fikrə övün seçilməsindən danışanda biz nəyə diqqət yetirməliyik? Əgər biz danışdığımız fikir hər hansı bir pozitiv məsələ haqqındadırsa, bizim seçdiyimiz sözlər də insanlara psixoloji olaraq pozitiv informasiyanı ötürməlidir və eyni zamanda bizim istifadə etdiyimiz sözlər tamamilə bizim fikrimizi aydın şəkildə ifadə etməlidir ki, oxuyanlar və yaxud dinləyənlər bizim fikrimizi aydın başa düşsünlər Nitqin dəqiqliyinə verilən əsas şərtlərdən danışarkən hansı məsələlərə toxunmalıyıq? Biz fərqi yoxdur, istər yazılı, istər şifahi şəkildə biz fikrimizi ifadə edərkən mütləq zəngin söz ehtiyatına malik olmalıyıq və bu sözlərdən məqsədə uyğun şəkildə istifadə etməliyik. Seçdiyimiz sözlər bizim ifadə etdiyimiz fikri tamamilə aydın şəkildə açmağa xidmət etməlidir, yerində və vaxtında deyilməlidir. Bundan əlavə, ifadə etdiyimiz fikrin psixoloji cəhətini də nəzərə almaq lazımdır. Belə ki biz pozitiv bir informasiya ötürürüksə, seçdiyimiz sözlər pozitiv informasiyanı ötürməli. Negativ bir informasiya ötürülürsə, bizim seçdiyimiz sözlər negatif məlumatı ötürməlidirlər. Netgin yığcanlığı da mədəniyyətə verilən tələblərdən biridir. Netgin yığcanlığı deyəndə netgin müxtəsərliyi və fikrin lakonik, qısa və aydın şəkildə ifadəsi nəzərdə tutulur. Belə ki, biz danışarkən həddən artıq çox sözçülüyə yol verməməli, fikrimizi qısa şəkildə ifadə etməli, eyni zamanda istiyimiz sözlər nitqin dəqiqliyinə doğan tələblərə uyğun olaraq yerində və düzgün istifadə olunmalıdır. Nitqin təmizliyinə verilən tələblər hansılardır? Biz nitqimizdə məhəlli sözlərdən, dialektlərdən və yaxud şivələrdən istifadə etməməliyik. Bundan əlavə, jarqon sözlər, ifadələr, kobud sözlər nitqimizdə yer tapmamalıdır. Əcnəbi sözlərdən lüzumsuz və yersiz olaraq istifadə etmək nitqin təmizliyini pozan əlamətlərdən biridir. Bundan əlavə biz e, mədəni danışıqda başqasının heysiyyətinə toxunan və onu təhqir edən söz və ifadələrdən də istifadə etməməliyik. Nitqin aydınlığının vacib amilləri hansılardır? Fərqi yoxdur, istər yazılı, istər şifahi nitqi tərtib edərkən biz mütləq şəkildə danışacağımız obyekt haqqında əvvəlcədən məlumat toplamalıyıq. Topladığımız məlumatdan yenə də məqsədə uyğun şəkildə istifadə etməliyik ki, dinləyənə və oxuyana fikrimiz aydın ifadə olunsun. Bunun üçün biz zəngin söz ehtiyatına malik olmalıyıq, işlətdiyimiz sözlərin mənasını mütləq bilməliyik, çünki bəzən olur ki, insanlar bilmədikləri terminlərdən istifadə edirlər ki, bu da fikrin yanlış anlaşılmasına gətirib çıxardır. Və sözsüz ki, insanın diksiyası onun nitkinin aydınlığına dəlalət edən ən vacib amillərdən biridir. Diksiyada deyəndə yəqin ki, siz səslərin, sözlərin düzgün tələffüz olunması, intonasiyanın düzgün qoyulması bunu nəzərdə tutduğumuzu yəqin ki, bilirsiniz. Nitkin sadəliyinə verilən tələblər hansılardır? Nitqi təşkil edərkən auditoriya dən ümumi səviyyəsi nəzərə alınmalıdır. Auditoriyanın ümumi səviyyəsi deyəndə onun həm bilik səviyyəsi, həm də yaş səviyyəsi nəzərdə tutulur. Əgər biz yüksək akademik bilikləri olan bir auditoriyada sadə, loru dildə bir nitq nümayiş etdirsək və ya əksinə, akademik bilikləri o qədər də yüksək olmayan bir auditoriyada ağır terminlərdən istifadə edərək nitkimizi ə, təşkil etsək, bu o deməkdir ki, bizim nitkimizi heç kəs anlamayacaq və nitkin adəlinə verilən tələblərdən biri pozulmuş olacaq. Nit prosesində yersiz pafoslardan, süni ifadələrdən istifadə etməmək də tövsiyə olunur. Və bundan əlavə istər danışan şəxs, istər də yazan şəxs sözçülükdən uzaq olmalıdır və ifadə etdiyi fikirlər ağır və uzun cümlələrlən ibarət olmalı deyil. İnsan dinləyərkən və ya oxuyarkən ağır və uzun cümlələrlə ifadə olunmuş fikri anlamaqda çətin ni çəkir ki, bu da həmin nitqə olan marağı öldürür və nitqin sadəliyinə verilən tələbləri də pozmuş olur. Və eyni zamanda biz nitqimizi elə təşkil etməliyik ki, fikir təkrarlılığına yo verməyək. Beləliklə gəlin nümunəvi nitqin mühüm şərtləri haqqında bir ümümləşdirmə aparaq. Dədiklərimizi ümümləşdirərək bunu qeyd edə bilərik ki, nümunəvi nit mütləq arfoqrafik və orpevik qaydaları əhatə etməlidir. Bizim istifadə etdiyimiz sözlər yerində düzgün işlənməlidir. Bundan əlavə, şifahi nit üçün vacib olan diksiya, ritm, temp fasilə, jest və mimikadan da e, düzgün istifadə etmək lazımdır. E, danışarkən və ya yazarkən e, biz şifahi və yazılı vasitələrdən mütləq şəkildə paralel olaraq düzgün istifadə də etməliyik və sössüz ki, bizim nitqimiz auditoriya səviyyəsinə mütləq uyğun olmalıdır və əgər biz şifahi nitdən danışırıqsa, auditoriyaya uyğun hərəkət məkanı da təyin edilməlidir. Bu günlük bu qədər, diqqətinizə görə təşəkkür edirik.